Amerika Birleşmiş Ştatları ilə Ukrayna arasında 10 illik təhlükəsizlik zəmanəti haqqında iki tərəfli saziş imzalanıb. Ukraynanın müdafiəsini gücləndirmək məqsədi daşıyan sənəddə Amerika və Ukrayna liderləri Joe Biden və Volodymyr Zelenski böyük yeddilik ölkələri sammiti çərçivəsində imza qoyublar. Sənəddə qeyd olunub ki, Ukrayna silahlı hücum və ya belə bir hücum təhlükəsi olarsa, ABŞ və Ukraynanın yüksək vəzifəli rəsmiləri cavab tədbirə ilə bağlı məsləhətləşmələri aparacaq və Ukraynanın hansı əlavə müdafiəyə ehtiyacı olduğunu müəyyən etmək üçün 24 saat ərzində görüşəcəklər. İki tərəfli sazişdə həmçinin F-16 qırıcılarının təhvil verilməsi ilə bağlı bəndlər də var.